İsrail'de casusluqda şübhəli bilinən ermeni gruplaşması ifşa edilib. İsrail polisi Qüdsün ermeni məhəlləsinin İnay Parkı deyilən hissəsində onların qeyri-qanuni fəaliyyətlərini aşkar edib. Araşdırmalar zamanı məlum olub ki, İsrail'də məskunlaşmış bir grup ermeni öz ənənələrindən kənara çıxmayaraq burada dini pərdə adı altında təxribatçılıq fəaliyyəti ilə məşğul olub. Polis ermənilərdən ibarət təxribatçı qruplaşmanın icarə götürdükləri ofisdə axtarış aparıb. Əməliyyat zamanı İsrail dövlətinə qarşı əvvəlcədən planlaşdırılan qanunsuz əməllər müəyyən edilib və təşkilatın rəhbəri Sedrak Balayan həbs olunub.